88-ci ildə Azərbaycana qarşı növbəti təhribat baş vermişdir, Sumqayıt hadisələri. İndi istintaq materialları da dərc edilib, heç kim üçün sir deyir ki, Sumqayıt hadisələrini erməni millətçiləri törətmişdir. Onların təhribatı idi və orada ən çox qəddarlıq göstərən erməni millətindən olanlar idi və məqsəd də aydındır. Sumqayıt hadisələri də məkirli planın tərkib hissəsi. Plan ondan ibarət idi ki, Heydər Əliyev hakimiyyətə getsin, çünki onun politbüro üzvü kimi fəaliyyəti erməni millətçilərə imkan vermirdi ki, məsələ qaldırsınlar. Onlar belə cəhdlər edirdi, amma Heydər Əliyev bunun qarşısını layiqincə alırdı. Yəni plan onu vəzifədən uzaqlaşdırmaq və bu məqsədlə buradakı yerli satqınlar, xainlar vasitəsilə Danos göndərmək, erməni millətçiləri tərəfindən məsələ qaldırmaq ki, Dağlıq Qarabağ Azərbaycan tərkibində yaşaya bilməz və ondan sonra ixtişaş törətmək, hansı ki Sumqayıtda baş verdi və ondan sonra məsələ qaldırmaq ki, ermənilər təhlükəsiz şəkildə Azərbaycan tərkibində yaşaya bilmirlər. Buna görə də Dağlıq Qarabağ Azərbaycandan ayrılıb Ermənistana birləşdirilməlidir. Sumqayıt hadisələrindən istifadə edib Azərbaycana qarşı qara yaxma kampaniyası daha geniş rüşət almışdır və nəticə etibarı ilə Dağlıq Qarabağda münaqişə baş vermişdir. Əgər mən dəfələrlə bunu demişəm, Heydər Əliyev o vaxt Azərbaycanda olsaydı, heç vaxt Dağlıq Qarabağ münaqişəsi baş verməzdi. Heç vaxt torpaqlarımız işğal altına düşməzdi.